Salam, hər vaxtınız xeyir. Mən bugün yenə alternativ tip və onun nümayəndələrindən biri Aleksandr Aleksandrovic Mikulinlə danışmaq istəyirəm. Mikulinlə danışmamışdan əvvəl bir alternativ tipdə bir hadisəni danışmaq istəyirəm. Bir dənə də xəstə olur, həmişə poliklinikada gəlib həkimdən müalicə olunur, dərmanların alır, reseptini götürür, gedir, müalicə olunur. Bir dəfə də gələndə bu həkimlə qarşılaşır kabinet, həkimin kabinetinin qarşısında. Həkim deyir, mən nahar fasiləsinə gedirəm, gec olacağım. Bunlar elə söhbət eləyə çıxanda həkim soruşur ki, nə olubdur? Bu öz əlamətlərini deyir ki, xəstələnmişəm. Həyətdə həkim əlini atır, bir dənə ağacın budağını qopardır, verir xəstəyə ki, ala get bunun yarpağını səhər tezdən bir dənəsini dəmləyib içərsən, axşamda bir bu yarpaq qutaranda sənin xəstəliyin keçib gedəcək. Xəstə gülür, deyir, o həkim, deyəndə kimi bəs bir belə müalicə eləmişsiniz bizə, bir dəfə belə şeylər deməmişsiniz. Deyirsən, işə gələndə mən kabinetdə olmuşam, indi kabinetdə də öyləm. İndi çöldə mən həkim olsam da nə istəsəm deyə bilərəm. Yəni bu alternativ tipin tərəfləri, həmişə tərəfdarları, həmişə çox qeyri-adi insan olublar. Mən o danışdığım Strelnikova o cürə qeyri-adi insan olub ki, o dediyim kimi hər cürə milyonlar qazanmağa imkanı olan bir adam dünya malına çoxla qeyd oldu. Onun bu beynində ancaq bir fikir vardı ki, görüm insanları nə tərs sağaldım. Biz müraciət eləsək Amosova, o cür dünya şöhrətli xirurq öz sənətini qoyub başladı alternativ tiblə məşğul olmağa. Amosov həddən artıq çox maraqlı insandır. Amosovun hələ bir dənə şeyini deyim. Bir dəfə o jurnalist ondan sual verəndə o deyir ki, Amosov jurnalist deyir ki, mənim kimi o dünyanı bilən olmaz. Jurnalist sual verir ki, nəyə görə? Deyir ki, mən yüzlərlə adamı komadan çıxartmışam, onlarla, saatlarla söhbət eləmişəm. Ona görə mən yaxşı bilirəm o dünya nə deməkdir. Yəni ki, o Amosov belə Amosovdur. O, qocalmağın qarşısını almaq istəyirdi ki, fikirləşirdi nə? O bütün statistikanı, xirurqlar, həkimlər neçə il yaşayır, nədən dünyalarını dəyişirlər, niyə dünyalarını dəyişirlər, niyə bunlar çox yaşamırlar? Bir də ki, o sənəti elə idi ki, o kardiyohirurqların sənəti çox ağır sənətdir. Onlar, o ölümlər, o deyirdi ki, 10 nəfərdən biri əməliyyat elədiyim xəstənin biri dünyasını dəyişir. Mən bunları, onların qohumlarına xəbər verməliyəm. Yəni, o daxili o həyəcanlar, insanı kəsmək, doğramaq çox ağır işdir. Onunla belə bu peribaltikada getdi, kardiostimulator özünə qoydurdu, onunla belə o stimulatorla qaçırdı. Sonra keçdək Laskinə, o qeyri-adillikdən danışıram. Laskində nə bu xəsiyyət vardı, o cürə həkim, o cürə işi gücü olduğu vaxt bu birdən o hamısını qoyub bir kənara diyet ilə xəstəliyin müalicəsi, alternativ tipdir bu, onunla məşğul oldu ömrünün axırına kimi. Öz sənəti ilə məşğul olub, rahat başını salıb aşağı yaşaya bilərdi. Eləmədi. Biz keçdə Norbekovdakı qeyri-adiliyə, Norbekovda da çox qeyri-adilik vardı. Norbekov çox şeyləri deyirdi. Məsələn, Norbekovun bir maraqlı şeyi var, o deyirdi ki, bütün hamı deyir ki, sağlam bədəndə sağlam ruh olar. Deyir, mən onun tərsini deyirəm. Sağlam ruh sağlam bədəni yaradır. Onda da qeyri-adilik vardı və gəlsək Mikulinə, Mikulinlə danışmaq istəyirəm sizə, Mikulində də qeyri-adilik. Bunlar ümumiyyətlə alternativ tip tərəfdarlar, həmişə gözəl insanlar olublar. Mikulində yaşayıb, yaradıb, Mikulin kim olub? Əvvəl onu deyim. Mikulin Rus aviasiyasının atası sayılan Jukovskinin bacısı oğlu olubdur. Onun atası erkən yaşlarında dünyasını dəyişib, elə olub ki, Jukovski bunu saxlayıb, tərbiyə eləyib. O da bütün o dayısından olan yaxşı xüsusiyyətləri, elmi hamısını yığışdırıb. Allah Taala da ona bir elə vergi veribdir. Deyir, o sonra Jukovski institutu təklif edir ki, institut açılsın, aviasiya, orada sonra başlayır leksiyalar deməyə. Elə olur ki, sonra Jukovski xəstələnəndə Mikulin cavan uşaq gedib onu əvəz eləyib, orada leksiyaların deyirmiş.
Jukovski deməli Mikulin nədən başlayır? Atası kiçik yaşlarında buna bir kiçik yaşlarının böyük olanda bir motosiklet bağışlayır. O neyse buna maraqlı gəlir o mühərriki, onunla məşğul olur. Onunla ilk yaşlarından bu mühərrikə həvəs oyanır. Bu başlayır sonra bu konstruksiya ilə məşğul olmağa, mühərriklərin konstruksiyalarını verməyə məşğul olmağa. Müharibədən əvvəl bu deməli çox təyyarələrin artıq mühərriklərinin rəhbərliyi eləyirdi onu düzəltməyə. Bunu gətirib qoyurlar həmən o böyük bir müəssisədə konstruktor büroya, ora rəhbərliyi eləyir və müharibə başlayır. Müharibə başlayanda bu bütün bombardımançı təyyarələrin motorlarına cavabdeh olur. Siz təsəvvür edirsiniz Stalinin dövrü, böyük vətən müharibəsi, xırda bir şey, güllələnmə. Bu o cürə vəzifəni tapşırırlar buna ki, bütün bombardımançı, bütün təyyarələrin mühərriklərinə cavabdehsənsən, bir dənə başqa problem ola bilməz. Bu o qədər gecə gündüz gecə gündüz burada işləyir ki, bu işin üzərində də həddən artıq söz sağlamlığını qoyur. İndi görün bu Mikulin müharibə vaxtı 41-45-ci ildə 3 dəfə Stalin mükafatı alıb. Elə bir adam olmayıb ki, müharibə vaxtı 3 il, 41, 42, 43-cü il bu adam Stalin mükafatı almaq hər adama nəsib olan şey deyildi və 46-cı ildə müharibə qurtarandan sonra. Baxır ki, müharibə qurtarır, bu müharibə qurtarır, baxır görür ki, buna deməli personal bir sürücü ayırırlar, maşın verirlər, bax verirlər ki, bu istirahət eləsin bu cürə bu müharibədə böyük bir iş görüb. Qələbənin böyük bir hissəsini elə bil ki, bunun zəhməti var orada. Bir dənə də olsun mühərrik uçuş vaxtı xarab olmayıb. Nə demək idi? Bu elə o ki, xəstələnir, gəlir həkimlərə, həkimlər bunu müalicə edirlər, baxırlar, deyirlər ki, bilirsən, sənin 3-4 il ömrün qalıb. Sən çox yaşamayasın bu sağlamlığına. Bu da bu cürə alim, akademik, ki, nətər yanı mənim, 3 ildə ömrüm qalır. Keçir o cürə sənətin qoyur, keçir sağlamlıq sahəsinə. Bu əvvəl fikirləşir, birinci nəyi fikirləşir? Konstruktordur da, o deyir ki, insan orqanizminə də bir qurğu kimi baxır ki, bu bütün daxili orqanların bilmək lazımdır. Nətər ki, motorun, təyyarənin bütün orqanların bilirdi, daxili o hissələrin bilirdi ki, insan da bir mühərrik kimi bir şeydir, bu təyyarə kimi bir şeydir, bunun daxili bütün orqanların bilmək lazımdır. O baxır, fikirləşir ki, alimdir də fikirləşir ki, nətər olur, ürək vurur, qan gedir və geriyə qayıdır. Hansı təzyiq ilə vurur? Ürək hansı təzyiq ilə vura bilər ki, qan gedir, tük kimi nazik kapilyarlardan, damarlardan keçir, bir də geriyə qayıdır. Mümkün olan şey deyil. Bütün kitabları tökür qabağına, oxuyur, oxuyur, heç nə ayırd eləyə bilmir. Axırda hardasa rast gəlir ki, nətər olur ki, damarlarda qan geriyə, kapilyarlar, klapanlardadır, nətər qayıdır. Deməli, Mikulin bunu tam təyin eləmək üçün insan orqanizminin bütün o hissələrin, kapilyarların, orqanların bilmək üçün gedib tibb binüsünə daxil olur. 76 yaşında adam ki, insan orqanizminin daxili orqanların bilmək üçün bu gedir 76 yaşında tibb universitetinə daxil olur. Sonra özünün gimnastikasını yaradır. O Mikulin də bütün sahələrdə birinci o sağlamlığın sahəsində o nəfəs gimnastikasını. Deməli bunun nəfəs gimnastikası nədir? O nəfəs gimnastikasını yaradır. O deyirdi ki, səhər axşam nəfəs gimnastikası ilə məşğul olmaq lazımdır. Nəfəs gimnastikası nə tər deyirdi? O deyirdi, nəfəsi almaq lazımdır. Sonra lap bunu səhər tezdən yataqdan qalxmamış da eləmək olar. Yəni qarnı şişirtmək lazımdır. Sonra etap etap o havanı buraxmaq lazımdır ki, daxili orqanlar orada masaj olsun. O bütün başı xəstəliklərin səbəbin ancaq orqanizmdə olan şlaklarda görürdü. O deyirdi ki, bədəndən şlakları çıxartmaq lazımdır. Onda insan sağlam olur. Bunun nəfəs gimnastikasını belə eləyirdi. Sonra onun cürbəcür qurğaları vardı, gimnastikaları vardı. Sonra bir dəfə
Belə bir hadisə olur. Bu bir dəfə qonaqlıq vaxtı. Elə olur ki, şərab içməli olurlar. Şərab butulkasını açmaq üçün o burğu olmur. Hansı ki, Ruslar ştopor deyirlər. Ştopor olmur. Bir dənəsi götürüb butulkanın arxasını ovcuna vurmaqla vurur. Ağzında olan tıxac çaxırın çıxır. Bu vaxtı bunun ağlına bir maraqlı bir şey gəlir. Bu axı bilirdi ki, damarlarda qan necə hərəkət edir. Orada klapanlar var. O fikirləşir ki, əgər bu çaxır butulkasını elə vuranda aşağı tərəfə çaxır yuxarı gedirsə, insanda niyə hel olmasın? Damar, ayağı əgər yerə vuranda o kapilarlar, klapanlar açılar, qan yuxarı hərəkət edə bilər. Bu başlayır, bu elminin üstündə işləyir. Doğrudan da öz o vibro gimnastikanı kəşf edir. Deməli, bunun o vibro gimnastikası nədir? Bu deyir ki, ayağı dabanı 2 santimetr qalxızıb, qəfildən buraxmaq lazımdır döşəməyə. O vaxtı bu, deməli, bu yeriyə, döşəməyə, o dabanın dəyməyindən ayaq damarlarında olan, damarlarda, venada olan qan yuxarı hərəkət eləyəcək və yuxarıya açılan klapanlar açılacaq ki, qan yuxarı hərəkət eləsin. Bu yoxlayır, doğrudan da görür bu gimnastikanı eləyəndən sonra adam çox rahat olur, çox rahatçılıq keçirdir, çox yorğunluq çıxır, o ürəyə kömək eləyir və sonra bilir ki, bu belə yollarla infarktın qabağını almaq olar, belə gimnastikalardan sağalmaq olar, belə şeylər eləmək olar. Və sonra bu nəyə fikir verir? Sonra bunun qarşısında bir dənə belə hadisə gəlir ki, bir balaca uşaq iflic olur. Sonra bir həkim bunu atın belinə qalxızıb o gəzdirməklə onu saatlarla bir 50 dənə bundan dərs keçəndən sonra, yəni o atın üstündə keçəndə bu vibrasiya olunur. Bu iflic olmuş bu uşaq faktiki olaraq 50 dənə o atın üstündə elə gedəndən sonra bunun iflic keçib gedir. O onda başa düşür ki, bu vibrasiya böyük şeydir. Və o deyir ki, insanın daxili, bütün daxili orqanlarında vibrasiya olmalıdır. Bu vibrasiya olanda orqanlarda olan şlaklar o orqanizmdən çıxır, o orqanlar başlayır normal funksiya göstərməyə. Sonra bunun o qaçmaq haqqında ki, o yürütdüyü iradlar ki, insan 20 dəqiqə heç olmasa qaçmalıdır. Qaçan vaxtında da ayağını yerə bərk vurmalıdır ki, qan aşağıdan yuxarı, ayaqda aşağıdan yuxarı damarda yaxşı hərəkət eləyə bilsin. Biz indi o dəfə mən danışmışdım ki, o Gilmore vardı, Yeni Zelandiyalı, o neçə dənə Olimpiya çempionu hazırlamışdı, o Həyat naminə qaçış, Beqra Cirşisini kitab yazmışdı, dünyada məşhur olmuşdu. Milner onun dedi ki çıxışı ilə ki, kitabı ilə yazdı ki, bu, o dərəcədə. Bundan əlavə, deməli, Mikulin də o Gilmore'un o kitabın heç nə elədi. Milner açıq surətdə, Mikulin açıq surətdə, Gilmore'un bu kəşfinə, bu kitabına etirazını bildirdi. Ki, sən onları yazmışsan, Olimpiya çempionları hazırsan, idmançılar üçün, sən deyirsən, durub birbaşa qaçışla məşğul olmaq olar. Mikulin deyirdi, elə eləmək olmaz. O, sən idmançılar üçün deyirsən, İstənilən adam idmanla əgər qaçışla məşğul olursa, bu durub heç olmasa 5 dəqiqə, 10 dəqiqə gimnastik edib sonra qaçmalıdır. İnsan 20 dəqiqə hər gün heç olmasa qaçışla məşğul olmalıdır. İndi mən onu deyim ki, mən Akademiyanın bağında qaçıram, orada görürəm insanlar həmişə piyada gedirlər. Çoxu da deyirlər, nə bilim, nəsə məsləhət görüblər, kitablarda yazılıb. İndi biz neyniyək? Mikulini inkar mı eləyək? Deyək, qaçmaq lazım deyil, elə piyada getmək lazımdır. Biz onda Amosovu inkar eləyək. Deyək ki, Amosov düz demir, o cürə dünya şöhrətli xirurq düz demir ki, elə piyada getmək lazımdır. Amma nədənsə axır vaxtı o tendensiya deyirlər, nə deyirlər, yaranıb insanlar piyada gəzirlər, qaçmaqla məşğul olmurlar. Mən artıq 37-38 ildir qaçışla məşğul olurum. Mən əvvəllər o müəssisə stadionunda qaçanda, orada qaçanların sayı deyiləsinin həddindən artıq çoxdur. İndi hamı görürəm ki,
piyada gedirlər. Elə bil ki, qaçmaq istəmirlər. İndi mən onda Amosovdan bir şey də deyim. Amosov bir dəfə Steve Shinkman, o idman sahəsində ən böyük jurnalistlərdən biridir. Bu jurnalist bir dəfə Amosova zəng eləyir, deyir ki, mən sizdən intervyu götürmək istəyirəm. Deyir ki, nə vaxt istəyirsiniz ki, mən sizə intervyu verə bilərəm. Birdən Amosov bundan soruşur ki, siz məndən nə barədə intervyu götürmək istəyirsiniz? Bu deyir ki, yüngül qaçış barəsində, rus dilində deyirlər, Big Trutsa. Deyir, yüngül qaçış barəsində. Amosov telefonu qapıyır. Belə təhqiramiz bir vəziyyətdə. Steve Shinkman da o cürə jurnalistdir, təkrar zəng eləmir. Üstdən keçir bir 5 il, elə olur ki, Steve Shinkman bir dənə hansısa bir deyək, görüşdə Amosovu tutur, deyir, onlar sizdən intervyu götürmək, deyir, onlar da bu intervyuları götürür, suallarını verir hamısı. Axırda Amosov buna soruşur ki, başqa bir sualın qalmadı. Deyir, qaldı bir dənə sualım qalıbdır mənim. Deyir, nədir o sual? Deyir, o sual odur ki, 5 il bundan qabaq mən sizə zəhv vurdum, siz mənə niyə belə təhqiramiz telefon qapatdınız? Amosov ona deyir ki, siz haradasa bir yerdə eşitmişsinizmi, bilmişsinizmi, mən yüngül qaçışın tərəfdarı olam? Mən bütün məqalələrimdə yazmıram mı 1 kilometri, ancaq 5 dəqiqə yarım, heç olmasa 6 dəqiqə qaçmaq lazımdır. Yüngül qaçış hara, o hara? Mən ona görə hirsimdən sizə telefonu qapatdım. Yəni, Amosov da qaçmağın tərəfdarıdır. Mikulin də qaçmağın tərəfdarıdır. Bunlar da hamısı sübut elədilər ki, bu birdən-birə qaçmağın da, o idmançı kimi qaçmağın da xeyri yoxdur. İnsanlar, yəni, o idmandan kənar adamlar ancaq o Amosovun dediyi kimi, amma qaçışla məşğul olmalıdır, piyada getməklə yox. Yəni, Amosov deyirdi ki, ürək-damar sistemində əsaslı surətdə rekonstruksiya olmaq üçün gərək insan heç olmasa 5 dəqiqə, yarım, 6 dəqiqə, 1 kilometri qaçsın. Mikulin sonra tenislə çox məşğul olurdu, alpinizmlə məşğul olurdu, sonra aclıqla məşğul olurdu. Görün, bu insan o cürə sənəti tulluyub, gör nə gözəl sənətdir ki, bu alternativ tip. Bu bir belə şeylərlə məşğul oldu. Axırda da nə oldu? Aclıqla məşğul oldu. Aclıqdan çıxan vaxtı ola bilməzdi ki, o bilməsin, aclıqdan nətər çıxmaq lazımdır. Bir dənə səhv elədi. Ondan da həyatı onun sona bitdi. Nəysə, Mikulin çox böyük alim olub, onun dediyi o vibro gimnastikalar, o ayağı qalxızıb yerə vurmaq, məsləhət görərdim, o infarktdan qaçmaq deməkdir, o uprajneniyalar infarktdan qaçmaq deməkdir, ürəyə kömək eləmək deməkdir, o nəfəs gimnastikası, bütün nəfəs yolunun sağlamlığı deməkdir. Bunu sizə çatdırmaq istəyirdim.